Teymur Həşimoğlu Kərimli Şöhrət Ordeni ilə təltif edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. O, Azərbaycanda ədəbiyyatşünaslıq elminin inkişafında xidmətlərinə görə təltif edilib. Dövlət başçısının digər sərəncamı ilə Azərbaycanda turizm sahəsində fərqlənən bir qrup şəxs də təltif edilib. Sənədə əsasən 11 nəfər tərəqqi medalı ilə, bir nəfər isə dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif olunublar. Thank you.